Yanvarın ikisine keçen gecə Rusiya qoşunları Ukraynanı raket atəşinə tutublar. Kiyevdə silsilə güclü partlayışlar baş verib. Ölkənin hərbi hava qüvvələri Rusiya qoşunlarının Kiyev istiqamətində kinjal raketi atdığı bildirib. Ukraynada hava hücumu xəbərdarlığı elan edilib. Kiyevdəki son vəziyyəti öyrənmək üçün Şərqi Avropa Büromuzun əməkdaşı Mübariz Aslanovla canlı bağlantı yaradırıq. Salam Mübariz, buyur, işləyirik səni. Salam, hər vaxtınız xeyirli olsun. Bugün səhər saatlarına, təxminən yerli vaxtla, saat 4-5 radələrindən etibarən yenidən paytaxt Kiyevdə daxil olmaqla demək olar ki, Ukraynanın bütün şəhərləri kütləvi raket və dron hücumlarına məruz qaldı. Əsasən paytaxt Kiyev və qonşu Jitomir və Çernigov vilayətləri hədəf seçilmişdi. Paytaxt Kiyevdə, Kiyevin mərkəzi rayonlarında əsasən Şevçensk və o cümlədən Qalasevsk rayonu ciddi zərər görüb. Ukrayna hava hücumundan müdafiə sistemini raketlərin havada zərərsizləşdirsə də onların qalıqları gördüyünüz kimi ciddi dağıntılara səbəb olub. Hazırda Qalasevsk rayonunda mərkəzi küçələrdən birindəyik. Bu küçələrdə küçədəki yaşayış evini biri çox mənzilli yaşayış evi demək olar ki tamamilə sıradan çıxıb. Hazırda içəridə qalanların o cümlədən dağıntılar arasında qalanların xilas etmək işləri həyata keçirilir. Onu da qeyd edim ki hazırda durduğumuz küçədə daxil olmaqla mərkəzi rayonların bir sıra küçələri işıq və su sistemi dağılıb. Bu küçənin yuxarı başı demək olar ki, su turbası dağıldığı üçün raket zərbəsindən küçənin aşağı hissəsini üzr istəyirəm, su altında qalıb. Xeyli əmlakçılar, o cümlədən maşınlar, dükanlar və iaşə obyektlərinin su basıb aşağı hissədə. Paytaxtın mərkəzində təxminən 3 rayonun təxminən 10-a qədər küçəsində hazırda işığın və suyun verilməsində ciddi problemlərin olduğu bildirilir. Raket zərbələri nəticəsində yaralananların da var, ölənlərin də olması istisna olmur. Hazırda sayların dəqiqləşdirilməsi prosesi gedir. Yəqin ki, yaxın saatlarda statistika tam məlum olacaq. Hazırda Ukraynada, Kiyevdə, əsasən də paytaxt Kiyevdə demək olar ki, hər saat başı hava həyəcan siqnalı davam edir. Bu il təzə girəndən, təzə daxil olandan, gecədən, günüzdən, əvvəlki aylardan fərqli olaraq hər saat Ukraynanın paytaxtı Kiyevdə hava həyəcan siqnalları eşidilir. Mübariz, belə bir şeyi də sizdən soruşum. Bildiyimə görə məhz siz yaşadığınız əraziyə də raket hücumlar olub. Ümumiyyətlə, həmin an siz haradaydınız və necə xatırlayırsınız? Nə deyə bilərsiniz bununla bağlı? Hazırda durduğum yer, mən yaşadığım yerin təxminən 1 kilometrliyindədir təxminən. Yeri gəlmişkən bu raket qalıqları düşüb bura, ilkin məlumata görə ballistik raketin qalıqlarıdır, onların qalıqlarıdır, çox ciddi dəhşətli səsə, patlayışa və dalğaya səbəb olur. Bizim yaşadığımız ərazi, mən həmən vaxtı təbii ki gecə saat təxminən 3-4 radələrində hava həyəcan siqnalı verən kimi biz sığınacaqlara aşağı yenə sığınacaqlara düşürük. Yəni yuxarı mərtəbələrdə qalmaq təhlükəlidir. O cümlədən mən özüm işim əlaqədar olaraq aidiyyatı qurumlarla adresləri, üzr istəyirəm, ünvanları dəqiqləşdirirəm həmən anı çəkilişlər üçün. Sadəcə bu dəfə olduqca o qədər yaxına düşdü ki, bizim yaşadığımız, mən yaşadığım binanın da yuxarı mərtəbələrində çox güclü silkələnmə müşahidə oldu. Demək olar ki, həmən vaxtı mən və mənim qonşularım, ümumiyyətlə, hər kəs artıq küçədə idi. Bu gecə səhərə qədər, ümumiyyətlə, il daxil olandan bəri artıq ikinci gecədir. Demək olar ki, heç kim evində yata bilmir.